Azərbaycanda çox göstəricili klaster sorğusu keçiriləcək. Bu sahə üzrə işləri görəcək şəxslərin hazırlıq səviyyəsini artırmaq üçün bir aylıq təlimlərə başlanılıb. Həmin şəxslərə Dövlət Statistika Komitəsinin və BMT-nin Uşaq Fondunun mütəxəssisləri tərəfindən ev təsərrüfatı üzvlərinin sorğu olunması, sorğu anketlərinin doldurulması, uşaqların boy və çəkilərinin ölçülməsi, suyun keyfiyyətinin, duzun yodluluğunun yoxlanılması və digər müəssisələrlə bağlı məlumatlar veriləcək. Bu sorğu dayanıqlı inkişaf məqsədlərinə nail olmaq baxımından əhəmiyyətlidir. Təlimlərdə iştirak edənlər gələcəkdə sahə işlərini həyata keçirəcəklər. Təhsil, səhiyyə, sosial rifah və müxtəlif sahələrdə ətraflı məlumatlar toplanılacaq ki, bu məlumatlar əsasında dövlət proqramları və müxtəlif fəaliyyətlər həyata keçiriləcək.